Salam əziz dostlar, çox dəyərli həmvətənlər, hörmətli poeziya, şiir sevərlər, YouTube-da İlqar Unuslu kanalının dəyərli izləyiciləri, abunəçiləri. Sizləri həkim, məllim, yazar, şair İlqar Tağoğlu Tağyevi YouTube-da İlqar Unuslu kanalına abunə olmağa, maraqlı, gözəl, xoşunuza gələcək, zəvqinizə oxşayacaq, müasir dövrümüzə, zamanəmizə uyğun şiirlər, qəzəllər, təmsillər, müdrik kəlamlar, hikmətli sözlər dinləməyə dəvət edirəm. Əziz dostlar, YouTube-da İlqar Unuslu kanalında 1400-dən artıq şiir, qəzəl, təmsil və s. yazaraq paylaşmışam. Ümid edirəm ki, şiirlər xoşunuza gələcək, bəyənəcəksiniz. Əziz dostlar, YouTube-da İlqar Unuslu kanalına abunə olmağı və bəyəndiyiniz şiirləri like etməyi də unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahatlar diləyi ilə sağ-salama, xoşça qalın.